İran prezidenti İbrahim Rəisi və onu müşahidə edən heyətin hamısı helikopter qəzasında həlak olub. Məlumata görə helikopterin göyərtəsində Xarici İşlər Naziri Hüseyn Əmir Abdullahiyan, Şərqi Azərbaycan əyalətinin qubernatoru Malik Rahmatov və Təbriz şəhərinin cümə imamı Məhəmməd Ali Əl-Haşim, İslam İnqilabı Keşişçiləri Korpusunun generalı Mehdi Musəvi də olub. Ekipajda iki pilot və bir texniki işçi olub. Onların adları açıqlanmır. Bundan əvvəl İranın vitse prezidenti Möhsün Mənsur İbrahim Rəisinin və onun nümayəndə heyətinin helikopter qəzasında həlak olması ilə bağlı xəbərləri təsdiqləyib. O da məlum olub ki, qəza nəticəsində həlak olanların cəsədlərinin tanınması prosesinə başlanılıb.